Heydər Əliyev mərkəzində Avişay Koen Trio'nun konserti olub. Caz sevərləri bir araya toplayan konsertdə kontrabasta Avişay Koen, piyanoda Elçin Şirinov, barabanda Roni Kaspi çıxış edib. İsraildə doğulan, Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən müğənni və bəstəkar Avişay Koen son 20 ildə dünyanın ən yaxşı bas ifaçısı kimi tanınsa da, onun məhz bəstəkar kimi yaratdığı musiqi əsərləri şöhrət qazanıb, böyük auditoriya toplayıb, caz pərəstişçilərini özünə cəlb edib. Avişay Koen Trio'nun Bakı konsertində yeni Arvoles albumundan kompozisiyalar təqdim edilib. Avişay Koen ilə birlikdə səhnəni Azərbaycandan piyanoçu və bəstəkar Elçin Şirinov bölüşüb. 2016-cı ildə Polşada Caz Festivalda İzraili zərb alətləri ifaçısı Noam David ilə tanış olduq. Elə təsadüfən Jam Session-də bir yerdə ifa elədik. Yəni, ifamızdan sonra bir söhbət eləyəndə mənə dedi ki, Tel Aviv'də yaşayır, İzraillidir. Və əlbəttə ki, mənim ilk sualım oldu ki, Avişay Koen'i tanıyırsan? O dedi ki, Avişay mənim yaxın dostumdur, bir yerdə çox ifa eləyirik. Səni gərək onunla tanış eləyim. Həmin festivaldan sonra Noam'la biz müddət birbirimizi görmədik. Yəni ki, 2 ildən sonra o mənə Facebook'da yazdı ki, sənin YouTube'daki videoları var, Avişaya göstərmişəm. İfan onun çox hoşuna gəlib və bugün sənə zəng eləyəcək. Doğrudan da şoka düşmüşdüm həmin an. Süsilə Avişay mənə zəng edəndə mən inana bilmirdim ki, Avişaylə telefonla danışıram. Mənim ifam haqqında o qədər gözəl sözlər dedi ki, yəni inana bilmirdim. 2018-ci ilin mart ayında məni İsrailə dəvət elədilər və biz bir həftə məşq elədik bir yerdə. Sonra mayının 15-də ilk konsertimiz Parisdə oldu. Elçin Şirinov son 3 ildə Avişay Koen ilə sıx əməkdaşlıq edir və onun iştirakı ilə trio dünyada şöhrət qazanır. Elçin Şirinov fəal şəkildə Avişay Koen trionun yeni albumunun yaranmasında iştirak edib. Bakıdakı konsert əlbəttə ki, mənim üçün xüsusi bir konsert oldu. Doğma Bakıda artıq neçə ildir ki, fələmirəm. Mənim üçün Azərbaycanlı dinləyicilər daha doğma olduğundan bu konsert xüsusi bir konsert idi mənim üçün. Əlbəttə ki, keçən il və bu il konsert keçirmək və ümumiyyətlə konsertə getmək, dinləmək necə çətin olduğunu hamımız çox gözəl bilirik. Buna baxmayaraq, Premier Ltd Art Management başda Nəzəkət Qasımov olmaqla bu gözəl konserti təşkil elədilər. Mənim atam həyatımda ilk dəfə konsertdə məni canlı olaraq dinlədi. Bu mənim üçün xüsusi bir an idi. Səhnədə Avişay Koen'in atamı, anamı qeyd etməsi mənə çox xoş oldu. Və o gün olsun ki, doğma Şuşamızda da konsert verək. Bu, ən gözəl arzularımdan biridir. Trionun digər iştirakçısı isə İsraildə dünyaya gəlib. Hazırda Amerika Birləşmiş Ştatlarında yaşayan baraban ifaçısı Roni Kaspidir. Roni Kaspi Amerika Birləşmiş Ştatları, Meksika, Kanada və digər ölkələrdə çıxış edib. Akif Şikərimli Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.